Salam əziz izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Bugünkü videomda qəlyanaltı reseptini sizinlə paylaşıram. Hazırlanması çox asan olan, dadlı, doyumlu, hazır yuxadan hazırlanan bir qəlyanaltıdır. Çox yaxşı da alınır. Qəlyanaltını istənilən içliklə hazırlamaq olar. İndi keçək hazırlanma qaydasına. Qəlyanaltı üçün əvvəlcə pişirdiyim toyuq sinə ətini bıçaqla xırda-xırda hissələrə ayırıram. Sonra əlimlə didib xırda-xırda parçalar edirəm. Bir ədəd qırmızı biberi də əvvəl hissələrə bölüb, sonra xırda-xırda uzunsov şəkildə doğrayıram. İstənilən şəkildə doğramaq olar. Pişirdiyim kartofu sürtgəcin iri gözündən keçirdirəm. Doğradığım toyuq ətini bir qaba boşaldıram. Sütkəşdən keçirdiyim kartofu da bura əlavə edirəm. Yarı baş soğanı xırda-xırda doğramışam, onu da əlavə edirəm. Doğradığım biberleri, 30 gram Holland pendirin sütkəcin iri gözündən keçirtmişəm. Onu da qaba əlavə edirəm. İstəməyən pendir əlavə etməyə də bilər. Doğradığım keşniş, şüyü də əlavə edirəm. Bir xörək qaşığı qədər mayonez. Duz, istiyot qatıram. İstənilən ədvanı qatmaq olar. Bunların hamısını yaxşı-yaxşı qarışdırıram. İçliyim artıq hazırdır. Başqa bir qaba bir stəkan qatıq əlavə edirəm. 2 ədəd sındırdığım yumurtanı, sütkəcin xırda gözündən keçirdiyim Holland pendirini əlavə edirəm. Pendir istəyə görədir, əlavə etməyə də bilərsiniz. Tuz, istiyot əlavə edib bunları yaxşı-yaxşı qarışdırıram. Alınan qarışıma 3 xörək qaşığı da un əlavə edirəm. Bunu da yaxşı qarışdırıram. Yaxşı qarışmaq lazımdır ki, içində topaqlar qalmasın. Qəlyanaltı üçün hazır yuxa götürmüşəm. İstənilən yuxa ilə hazırlamaq olar. Hazırladığım içlikdən yuxanın üstünə qoyub hər yerinə yayıram. Çox da qalın yaymaq lazım deyil. İçliyi yayandan sonra qatlayıram yuxanı. Sonacan qatlayıram. Hamısını eyni qayda ilə hazırlayıram. Hazırladığım içliyi 4 dənə yuxanın içinə yığdım. İçlikli yuxaları bıçaqla 3 bərabər hissiyə bölürəm. Hamısını eyni qaydada doğrayıram. Doğrayandan sonra hazırladığım qatıqlı xəmirə batırıram. Sonra tavada qızdırdığım qızmar yağda qızardıram. Tavaya yağ tökürəm. Yağ qızmar olmalıdır. Qızmar olandan sonra hazırladığım qəlyanaltıları tavaya düzüb qızardıram. Hamısını eyni qayda ilə qatıqlı xəmirə batırıb tavaya düzürəm. Bir üzü qızarandan sonra çevirirəm. O bir üzü də yaxşı qızarır, bişir. Pişəndən sonra yağın çəkməsi üçün mətbəx salfetinin üstünə düzürəm. Qəlyanaltım artıq hazır oldu. Çox yaxşı pişib, çox yaxşı qızarıb. Dadlı, doyumlu bir qəlyanaltıdır. İstənilən içliklə, kartoflu, pendirli, göğərtili içliklə də hazırlamaq olar. Çox ləzzətli olur. Siz də hazırlayın. Videomu bura qədər izlədiyiniz üçün sizə öz təşəkkürümü bildirirəm. Videomuzu bəyənməyi, dostlarınızla paylaşmağı və kanalımıza abunə olmağı unutmayın.